hazırdır? Özümlü ayın effektli bir hərəkət işgiyacı. Ona göre hərəkətleri tez-tez dəyişeceğim. Siz de hərəkət dəyişilən deyən kimi siz de avtomatik dəyişmə lazım. Aydındır? Aynen. Hazır ol. Kaçır. Kim? İlan bari. Sağ sol. Kaçır. İzler size ya. Kaçır. İzler size ya. Ben sındırırım. Sağ sol jim. Aşağıdan yukarı hoppari jok katırın kat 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 dizlersine ya katırın cim. Atır, atır, atır. Kim? Kim lezzetli diyarı? Özürü, dözmək lazımdır. Yəni götürü qoyuluq belə. Başını aldı. Güzel qamətdir. Adama 30 defa cimane kalkırın. Kesin. Sürekli artırın. Geçen de terlerdi. Hərəkəti diyanmadan işləyəndə, düzgün işləyəndə, diyanmadan işləyəndə həm nagruzka yaranır. Nagruzka yaranan vaxtda həm də bədən inkişaf edir. Dözümlüyü artır. Dözüm inkişaf gedir insan. İdmanı formalaşır. İşte, maşallah var. Ona öyle çalışın hərəkəti axıra kimi. Eyleyin ve dözün. Hərəkəti sona gedir. Yarımçıq eləmək lazım değil. Ama alkışlıyoruz. Vamos.